Yakın Şərq İnstitutunun prezidenti Yevgeni Satanovski, Türkiyənin Xarici İşlər Naziri Mövlüt Çavuşoğlunu Ermənistandakı dırnaqarası radikalların və erməni diasporunun Ermənistanla münasibətlərin normallaşmasına mani olması ilə bağlı sözlərinə münasibət edir. Belə ki, Rus Armin Info'nun müxbiri ilə söhbətində Yevgeni Satanovski qeyd edib ki, Türkiyə tərəfi erməni diasporunu sadəcə erməni olduğu və Erdoğana xidmət etmədiyi üçün sevmir. Ekspertin fikrincə, Türkiyənin Ermənistana qarşı çoxlu iddiaları var. Erməni soyqırımının tanınması ilə bağlı mövqe Ankara üçün qəbul edilməzdir və Ermənistanda yaşayan və bunu xatırlayanlar Erdoğan Çavuşoğlu'nun nöqteyi nəzərindən radikallardır. Mövqe isə sadədir. Bəli, biz sizi öldürdük, amma bunun üçün siz özünüz günahkarsınız. İkincisi, bu barədə xatırlanası bir şey də yoxdur, deyə Satanovski vurğulayıb. Yaxın Şərq İnstitutunun prezidentinin sözlərinə görə, Türkiyə digər məsələlərlə yanaşı, dırnaqarası soyqırımın tanınmasına görə ona qarşı təzminat məsələsinin qaldırılmasından da qorxur. Türkiyənin özü üçün qərarı qətidir. Heç bir erməni soyqırımı olmayıb. Satanovski Ankaranın İrəvandan ərazi iddiaları ilə bağlı narahatçılığına inanmır. Çünki Türkiyə Qarabağda 44 günlük müharibədə Ermənistanı məğlub edib. Satanovskinin fikrincə, Türkiyənin Ermənistana hücum etməsinə Ermənistan ərazisində və Qarabağdakı Rus qoşunları mani olub. Ekspert vurğulayıb ki, Türk tarix kitablarında Türkiyə ilə Rusiya arasında baş verən bütün müharibələr sadalanır və onların Türkiyə üçün necə başa çatması səmimi şəkildə vurğulanır. Ermənistana gəlincə, Türkiyənin o sarıdan heç bir narahatçılığı yoxdur.